Değerli izleyiciler, her vaxtınız xeyir olsun. Yaşasın Türkiye, yaşasın Azerbaycan, yaşasın Pakistan kardeşliği. Türkiye həmişə Azerbaycana dəstəkdir. Videoya keçməzdən əvvəl videonu bəyənin, paylaşın və fikirlərinizi yazın. Ermənilər dislike atanda kanalımız aşağı hissəyə düşməsin. Moskva o zaman ayılmalıdır ki, artıq Azerbaycan ordusu Laçında oturub. Ermənilərin güya yeraltı tunel vuraraq haradansa çıxması barədə söz-söhbətlər əsassız və cəfəng dezinformasiyalardır. Dağ-dərə şəraitində hücum əməliyyatlarını aparmaq üçün qardaş Türkiyə ordusunun təcrübə və dəstəyindən mütləq yararlanmaq lazımdır. Son vaxtlar Azərbaycan xalqının və dövlətinin Qarabağı azad etmək üçün getdikcə alovlanan mübarizə əzmini qırmaq, ölkə əhalisi arasında erməni yaxud Rusiya xofu yaratmaqdan ötürü düşmən kəşfiyyatları və onlara ciddi dəstək verən yerli KGB, Quru Korrupsiya Şəbəkəsinin agenturası müxtəlif tipli şayələr, dezinformasiyalar yayır. Məsələn, ermənilər Ermənistandan və ya Qarabağdan tunel qazıb, bizim filan mövqeyimizin yanından çıxdılar. Neçə illərdir Gəncənin altına tunel qazıblar, Azərbaycan ordusu dağ şəraitində döyüşə bilməz və s. Düşmən təbliğatı, dezinformasiya şayə sisteminə zərbə vurmaq məqsədi ilə moderator az əməkdaşı 1-ci Qarabağ savaşının ilk illərində nəinki milli ordumuzun, ümumiyyətlə müstəqil dövlətimizin yenicə formalaşdığı mürəkkəb, ziddiyyətli və həm də texniki, maddi təcrizat sardan çox ağır bir dövrdə Müdafiə Nazirliyində nazir və nazir müavini kimi rəhbər vəzifələrdə çalışmış istefada olan general-mayor Tacəddin Mehdiyevdən geniş müsahibə götürüb. Ermənilərin Rusiyanın yaratdığı yalancı qondarma xofları öz milli ordumuzun gözlənilməz geniş miqyaslı hücumu sayəsində düşmənin canına çökəcək gerçək xofla əvəzləmək gərəkdir. Ermənistan ordusu hərbiçilərinin güya yeraltı tunel vuraraq haradansa çıxması barədə söz-söhbətlər əsasız və cəfəng dezinformasiyalardır. Həmin tunelləri vursalar belə, yeri müəyyən olunduqdan sonra aviasiya yaxud raket zərbələri ilə onları asanlıqla məhv etmək olar. Dağ-dərə şəraitində hücum əməliyyatlarını aparmaq üçün qardaş Türkiyə ordusunun təcrübə və dəstəyindən mütləq yararlanmaq lazımdır. Yaşasın Türkiyə, yaşasın Pakistan, yaşasın Azərbaycan qardaşlığı. Bizi izlədiyiniz üçün təşəkkür edirik, dəyərli izləyicilər.